Şuşada beynəlxalq qastronomiya günü keçirilir. Qastronomiya günündə Azərbaycanla birlikdə İslam ölkələri arasında əsas hədəf turizm bazarları hesab olunan Türkiyə, Özbəkistan, Pakistan, Səudiyyə Ərəbistanı və İran kimi ölkələrdən olan kulinariya nümayəndələri təmsil olunur. Tədbir çərçivəsində Qarabağ və Şərqi Zəngəzur regionlarının qastronomiya, o cümlədən də maddi mədəni irs nümunələrindən tərtib edilən milli turizm brendi linzalarının sərgisi də təşkil olunub. Eləcə də UNESCO-nun qeyri-maddi mədəni irs siyasına daxil edilən əlyazmalar, xəttatlıq mətnləri, dini mətnlər və miniatürləri də tətbiq edilən çoxsaylı dekorativ sənət, təsib sənəti üzrə irs nümunələri ziyarətçilərə nümayiş etdiriləcək. Dana kavurma, kuzu tandır gibi yemeklerimiz var. Ara sıcak olarak da böreğimiz ve içli köftemiz var. Osmanlı şerbetimiz var. Çok güzel. Şöyle buyurun bakarsanız şu şekilde şöyle. Ramazan pidemiz var. Bu iftar yemeklerinde olan menülerimiz. Bugün hal-hazırda 5 ana yemeğiyle çıkmışız ve 2 şirniyat növüyle çıkmışız. Stendde göründüğü gibi bizde toyuq kapsa var. Hansı ki meşhurdu. Quzu ətindən mandi var, çox məşhurdur və ən məşhur şirniyyatı da Əl-Kasım, deməli, ölkəsinin Əl-Kasımi bölümündə Kleyja şirniyyatı var ki, hansı ki biz bunu hazırlamışıq bugün, xurma bəhməzidir, əsas ingridiyendi ki, vacib olan əsas ingridiyentlərdən biridir. Menyumuzda qutab çeşidləri, dovğa, kebab çeşidləri, qubadlı xanlıq aşı, qırqovul qovurması, firni, şərbətlərimiz düzülüb artıq. Hər birini inşallah birazdan da dadaraq görəcəksiniz. Hər biri belə deyim də köhnə reseptlərlə hazırlanıb. Bugün Şuşa şəhəri